Herkese salam. Kanalımıza ve yeni videomuza hoş geldiniz. Aparıcı Tarık Əliyevin bacısının nişan mərasimi olub. Nişan mərasimindən olan görüntüləri sizlərə təqdim edirik. Siz də videomuzu bəyənməyi, kanalımıza abunə olmağı və bizə dəstək olmağı unutmayın. Qohum olmuşuq, heç oturup ağlıma gəlməzdi ki, açansa uzaqdan da olsa evimizlə qonşuluğumuz olar. Bizim Nərgiz xanımla uzaqdan da olsa qohum olaraq, amma Allah Teala həyatda insana elə bir hadisələri yaşadır ki, bu qəlblərdən bağlanır. Mən əslində həridə danışmadım, çünki düşündüm ki, əmim var, mənim atamın, rəhmətli atamın dostu Manaf var və qohumlarımız vardı. Amma bugün Fatiməmi neçə gündə düz ağlamayacağım, bugün söz vermişim. Çünki heç ağlıma gəlməzdi ki, aşansı mən bacıma görə gecə narahat olaram və gecə saat 1-də yuxudan durub pis olaram. Çünki mənim gözümdə o balaca bir qızdır. Mən Fatiməyə hər söz demişəm vaxtında. Biz günü-gündən qohumçuluğumuz bizim bərkiyir və düşünürəm. Seni kurban olarım o asla.